Cəmiyyətə açıq şəkildə buradan çağırış edirik, diqqətinə çatdırırıq ki, cəmiyyətin hər bir üzvü bilsin, agah olsun, əmin olsun ki, həmin ərazilərdə keçirilən tədbirlər tapşırığa, plana uyğun olaraq yüksək dəqiqliklə və həssas formada aparılır. Qarşı tərəfin sosial şəbəkə segmentlərində yaydığı informasiyaların demək olar ki, 100% həcmində tam yalandır, cəfəngiyatdır və başqa olaraq bir məsələni deyim ki, son günlərdə ona yaxın daxili işlər orqanlarının əməkdaşları tərəfindən sosial şəbəkələrdə lazımsız, lüzumsuz, əsassız, yalan informasiyalar yayılıb ki, onların da mənbəsi müəyyən edilmiş, həmin şəxslər dəvət olunaraq onlarla profilaktik söhbətlər aparılıb. Burada isə əsas diqqət çəkən məqam həmin mənbələrin, həmin informasiyanın xaricə girib çıxması, erməni silahlı qüvvələrlə əlaqəli məsələlərlə bağlı olması ortaya çıxmışdır.